Orada bu həyatda biraz plan qurmağı, biraz nə bilim, mən heç plan qurmuram. Zamanı, yəni həyatı axışına buraxıram. Həyatı axışına buraxsam belə yəni? Həyat nə planlar çıxardacaqsa, yəni ona görə gedəcəyik də yəni. Kərvan yolda dizlər deyib yola çıxırıq. Böyük bir layihə hazırlasınlar. Düzdür, estrada ifaçılar ilə birləşib eləyirlər onsuz da onu. Amma bir də dünya mediasına çıxarılası. Böyük bir Azərbaycan layihəsi olardı. Məsələn, Sami Yusif ilə eləyiblər, Sevdal Əkbərzadə. Bəli. Çox, o qədər xoşum gəlir o proyektdən. Çox qəşəngdir. Doğrudan da dünya miqyaslı olan layihələrdir bunlar. İnşallah ki, yavaş-yavaş bizim Qarabağımız, o torpağımız da çiçəklənəndən sonra. Çox güman ki, artıq o konseptlər, proqramlar. Ən gözəl layihələrindən biri də Alim Qasımovun Fərqanə xanım oxudu Azərbaycan himnini. Bəli. Adam doğrudan belə qanı donur, onu dinləyəndə. Möhtəşəmdir. Təbii ki, himn rəsmi bir məmləkətimizin atributudur, həmişə səslənir. Biz ayaq üstündə əlimiz sinəmizdə qulaq asırıq. Amma bunlar elə bir başqa bir himn yaratdılar sanki. Doğrudan,